baş belasına çevrilən koronavirus epidemiyasından danışacağıq. Dünyanın bütün ölkələrində eyni zaman elə ölkəmizdə də bu virusla mübarizədə bir sıra e, işlər həyata keçirilir. Təbii ki, əsas məsələlərdən biri də vətəndaşların qoyulan qaydalara əməl edib etməməsidir. Təbii ki, hər birimiz qoyulan qaydalara əmlətiyə səviyyəsində elə virusun yayılmasının qarşısını ala bilərik, ala bilərik. Bəs bu istiqamətdə hansı işlər həyata keçirilir? Vətəndaşlar ümumi təq qoyulan qaydalara əməl edirmi? Təfərrüatları müzakirə eləyəcək qonağım isə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyevdir. Əşad müəllim hər vaxtınız xeyir olsun. Əşad müəllim virus artıq bir qlobal problemə çevrilib və bu istiqamətdə dünyanın müxtəlif ölkələrində müxtəlif tədbirlər həyata keçirilir. Təbii ki, Azərbaycan da Bu tədbirləri həyata keçirən ölkələrdən heç nə geridə qalmır, əksinə. Daha qabaqlayıcı tədbirlər həyata keçirilir ki, vətəndaşlar arasında virus daha geniş vüsət almasın. Amma bəzən biz vətəndaşlarında müəyyən boşluqları olur, xüsusilə də xüsusən də qoyulan qaydalara əməl edib etməməyimizdən bağlı. Bugünkü reallıq nə yerdədir? Vətəndaşlar qoyulan qaydalara əməl eləyirmi? Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə Azərbaycan dövləti hökuməti ilk gündən bu sahədə koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması üçün kompleks profilaktik tədbirləri başlayıb və bu tədbirlər bu gün də davam etdirilir. Əsas istiqaməti diqqət ilk gündən ona yönəlib ki, bunun qarşısı alınsın və artma tendensiyası izolyasiya qaydaları ilə, elementar sadə qaydalar nəzərdə tutuldu ki, bu qaydalar bütün respublika ərazisində hər bir vətəndaşın əməl etməli qanun normasında müəyyən olunmuş qaydalar idi. Və koronavirus infeksiyası tək Azərbaycanda yox, tövlükdə dünyada yeni hüquq münasibətləri yaratdı və Aha. bu hüquq münasibətlərinin tənzimlənməsi üçün dövlət qanunvericiliyə müəyyən dəyişikliklər elədi. İnzibati xətalar məcəlləsi, cinayət məcəlləsi dəyişikliklər edilməklə ölkədə koronavirus infeksiyası ilə bağlı yeni hüquq münasibətləri yaratdı ki, burada hər bir vətəndaş bu qaydalara əməl etməlidir. Etməyəcəyi təqdirdə hüquq onların cəzalandırılmasını, yəni qanun həmin şəxslərin məsuliyyətə cəlb edilməsini nəzərdə tutur. Yəni hüquq baxımından desək, bu hüquq formasında hüquq dövlətin, cəmiyyətin cəmiyyətdə ictimai davranış qaydalarını tənzimləyən bir normalar sistemidir. Və indiki şəraitdə əvvəlki aylarla, pandemiyanın ilk ayları ilə müqayisədə vətəndaşlarımız tərəfindən ümumən qaydalara əməl edilir. Amma istisnalar var və istisnalar bu ümumi mənzərəni dəyişmə gücündədir. Və bunun nəticəsidir ki, ə, dövlət artıq yumşalma tədbirlərinə başlığı və növbəti həftələrdə də bu yumşalma tədbirləri davam etdiriləcək. E, təbii ki, yumşalma tədbirləri əsasən e, azalmaların e, sayında müşahidələr nəticəsində ortaya çıxır və əgər azalma varsa, təbii ki, yumşalmalara gedilir. Amma sui-istifadə halları bayaqlar vurğuladız, müəyyən istisnalar var. Sui-istifadə hallarından da E, belə deyək, yararlanmaq istəyən şəxslər var ki, onlar əsasən daha çox e, nələrə meyl göstərirlər. Məsəl üçün bildiyimiz qədər qoyulan qaydalar hər birimizə şamil olunur. Yəni e, kimliyimizdən, vəzifəmizdən aslı olmayaraq hər bir vətəndaş o qoyulan qaydalara əməl etməlidir. Və bununla bağlı da mütəmadi olaraq polis tərəfindən reydlər də həyata keçirilir. Amma ən çox qarşılaşdığımız qayda pozuntuları nələrdən ibarət? Sualınızın sonundan başlayaraq deyim. Əsasən bizi narahat eləyən, bütövlükdə cəmiyyəti, dövləti narahat eləyən bu izolyasiya qaydaları ilə bağlı sosial məsafənin eləcə də tibbi maskalarla bağlı problemli daha çox aşkarlanır və bunun qarşısının alınması üçün Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları və polis tərəfindən kompleks sədvirlər həyata keçirilir ki, bütün respublika ərazisində vətəndaşlarımız tərəfindən elementar bu sadə qaydalara əməl edilməlidir sosialə qeyd edeyim. İstisna burda tibbi maskalardan düzgün istifadə edilməməsi halı var. Yəni tibbi maskalardan ağız və burun nahiyəsini tam qapamalıdır. Çünki bu həm hüquqi nöqteyi-nəzərindən, eləcə də tibbi nöqteyi-nəzərindən insan sağlamlığı üçün risk daşıyır və bu risklərin hər birini dövlət ə e, müzakirə edərək və müvafiq dövlət qurumlarının təklifləri əsasında hansı formada vətəndaşlar hansı qaydalara əməl etməlidirsə, həmin qaydalar bir normaya çevrilir və bu normanın pozulacağı təqdirdə həmin vətəndaşın məsuliyyət yaranır. Ona görə də bu məsuliyyətin yaranması e, üçün e, vətəndaş hansı formada, hansı şəkildə, hansı qaydalara əməl etməlidir və etmir. Aha. İndiki halda bu vəziyyətin təhlili göstərir ki, məhz nəzərdə tutulan izolyasiya qaydalarının sərt qapanma tədbirlərinin nəticəsidir ki, bu gün azalmaya doğru pandemiya sürəti aşağı düşüb və bunun nəticəsidir ki, dövlət yumşalma tədbirlərini davam etdirir. Və hər birimizdən aslı olan bu məsələdir və indiki şəraitdə yenə təkrarlayıram ki, ə bu qaydalara əməl etsək, yaxın vaxtlarda azalmanın, yəni yumşalmanın növbəti mərhələsi davam etdiriləcək. Hər bir indikal bizim sağlamlığımız üçün, cəmiyyətin sağlamlığı üçün önəmli amildir. Ona görə də hamlıqla indiki halda vətəndaş özü öz sağlamlığına, ailə üzvlərinin, cəmiyyətin sağlamlığına vicdanə yanaşmamalıdır. Və burada daha çox müşahidə olunan E, vətəndaşların etinasızlığıdır. Və bu etinasızlığın nəticəsidir ki, o tibbi maskadan bəzən düzgün istifadə etmir və bunu polis aşkar etdikdə əsasız və bəzən həqiqətə uyğun olmayan, eee, fikir yaranır və məcburdur ki, e, polis, yəni çünki burada dövlət məcburi etmə tədbiri var və qanun özün icrası və həyata keçirilməsi bir normadır və bu normanın həyata keçirilməsi buna istiqamətlənib. Daxil olan müraciətlərə diqqət çəkmək istəyirəm, cəmi müəllim. Vətəndaş vurğuluyor ki, polis göz yumabilərdi, amma göz yummadı. Polis yola verə bilərdi, yola vermədi. Polis e, mənim e, tibbi maskadan düzgün istifadə etmədiyimi gördükdə üzün öyrə çevirə bilərdi, çevirmədi. Və bu suallar hər biri e, vətəndaş cəmi cəmiyyətdə, vətəndaşlar arasında bir ə e, polisin fəaliyyətinə, yəni hüquq tətbiq etməyə bir e, narazlığın e, əsası olmayan formada bir şəkildə fikir yaradır. Və bu fikirlər ümumi cəmi hər bir e, fakt üzrə müvafiq araşdırma aparır. Sə niyə bu baş verdi, niyə bu oldu? Əslində e, bu normalar ona yönəlib ki, bu pandemiya bəlasından bütün cəmiyyət qalasın. E, Nazirlər kabinetinin müvafiq qərarlarına əsasən e, koronavirus pandemiyası dövründə hansısa qərarlar vardı və biz onları əməl etməliyik. Onlardan biri də e, tibbi maskalardan istifadə qaydalarıdır. Az öncə siz e, maraqlı məqamlara toxundunuz. Vətəndaşların maskalara düzgün taxmaması e, və polis əməkdaşlarının onlara yaxınlaşması, eyni zamanda e, hüququn tənzimlədiyi cəza tədbirlərinin hətta keçilməsi ilə bağlı məsələlərə toxunduq adı, amma burada bir məqam da var və əksər vətəndaşlar ə, açıq havalarda maskalardan istifadə ilə bağlı bəzən iradlar bildirirlər. Ümumilikdə ə, vətəndaşlar açıq havada da maska taxmalıdırlar. Bununla bağlı Nazirlər Kabinetinin müvafiq qərarı var. Tibbi maskalardan istifadə ilə bağlı əlavə tədbir haqqında. Həmin qərarda konkret olaraq vurğulanır ki, Açıq və qapalı məkanlarda tibbi maskalardan istifadə edilməsi məcburidir. Və bununla bağlı sosial şəbəkələrdə və mətbuat segmentlərində müxtəlif informasiyalar yayıldı ki, vətəndaşlar açıq havada, yəni gəzinti yerlərində, istirahət zonalarında tibbi maskalardan istifadə etməyə bilərlər. Əgər o təkdirsə. Və nəzərinizə çatdırım ki, bununla bağlı hər hansı bir norma yoxdur. Tibbi maskalardan istifadə bütün qapalı və açıq məkanlarda məcburidir. Əgər hansısa bir şəxs tibbi maskadan ə, ictimai yerlərdə istifadə etmirsə, eləcə də düzgün istifadə etmirsə, burada hüquq pozuncusu var. Və bunu polis aşkar etdikdə həmin şəxs barəsində qanunvericiliyə uyğun tədbir görə bilər. Ona görə də və tövsiyə edir ki, hər bir şəxs Nazirlər Kabinetinin qərarına uyğun olaraq hüquq tətbiq etmə fəaliyyətində Daxili İşlər Nazirliyinin üzərinə düşən vəzifələrin icrasında tələblərə ciddi əməl etsinlər. Bu xüsusilə qeyd eləyim ki, Real televiziyasının efirində səsləndirilən bir fikir ümumi çaşqınlıq yaratdı və bu çaşqınlıq həmin qərarın Azərbaycan da e, yəni açıq və qapalı məkanlarda tibbi maskalardan istifadə edilməməsi, xüsusilə açıq məkanlarda hava altında istifadə edilməməsi ilə bağlı bəli, e, fikirlər səsləndirirdi və bununla bağlı e, müvafiq dövlət qurumu təbib özü açıqlama verdi ki, bu həmin səsləndirilən fikrin həmin şəxsin şəxsi mülahizələridir və bu dövlətin e, bu sahədə eləcə də təbibin rəsmi mövqeyini əks etdirmir və sizlərin də iştiraki ilə kütləvi informasiya vasitələrini xüsusilə televiziyaların və real televiziyası faktiki olaraq bütün tədbirlərin çərçivəsində iştirak edən bir qurum kimi sizin jurnalistlərin müşahidəsi ilə biz nəzarət profilaktik tədbirləri bütün respublika ərazisində keçirdiyimiz proseslərdə siz iştirak etmişsiniz. Və orada əsas istiqamət ona yönəlib ki, vətəndaşlar Diqqətli olsunlar ki, qapalı və açıq məkanlarda tibbi maskadan istifadə edilməsi məcburi xarakter daşıyır. Və nə qədər ki, pandemiya bitməyib və Nazirlər Kabineti müvafiq qərarı qüvvədədir. E, polis, e, Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları bu sahədə tapşırılan vəzifənin icrasını həyata keçirir və bütün vətəndaşlarımıza, ölkə e, əhalisinə pandemiya şəraitində qaydalara, tələblərə ciddi əməl etməyə çağırırıq. E, Çünki istəyiriksə normal həyata qayıdaq və həyat tədricən bərpasına doğru gedir və biz bu qaydalara əməl edək ki, tezliklə xilas olaq. Qaydalarla bağlı məqamlara yenə də toxunduq və mən istərdim cərmələrlə bağlı məsələlər də aydınlıq gətirib bir daha onu vətəndaşların diqqətinə çatdıraq ki, Açıq havada tək olsalar belə maska taxmasalar, onları hansı miqdarda cərmələr gözləyir? Bu birinci dəfə nə qədər cərimə nəzərdə tutulur? İkinci dəfə eyni hal təkrarlanarsa, növbəti dəfə qanunvericinin tərəflərinə uyğun olaraq hansı cərmələr gözləyir? Tibbi maskalardan istifadə edilməməsi, eləcə də düzgün istifadə edilməməsi ilə bağlı inzibati xətalar məcəlləsinin müvafiq maddəsi var epidemioloji rejiminin, sanitariya-ciyənə və karantin rejimlərinin pozulmasına görə e, 100 manat məbləğində fiziki şəxslər üçün cərimə nəzərdə bu, tutulur. Bu ilk dəfə olanda, ilk dəfə, dəfə yaxalananda. Və e, xüsusilə qeyd edim ki, həmin maddənin 3-cü hissəsində konkret olaraq vurğulanır ki, e, bu maddənin 2-ci hissəsində nəzərdə tutulan hallar, yəni tibbi maskadan istifadə ilə bağlı, e, yəni inzibati tənbeh almış şəxs bu müddət ərzində növbəti dəfə həmin xətanı törədərsə, orada təkrarən həmin cərimə məbləği artır. Maddənin olduğu kimi diqqətə çatdırmaq istəyirəm. Nəzərdə tutulmuş inzibati tənbeh almış şəxs tərəfindən inzibati tənbeh vermə haqqında qərar qüvvə minli gündən bir il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 200 manat, vəzifəli şəxslər 600 manat məbləğində, hüquqi şəxslər 2000 manat məbləğində cərmə edilir. Yəni burada eee bu daha çox e, suallar buradan yaranır, buradan qaynaqlanır. Vətəndaşlar iddia eləyirlər ki, müvafiq polis orqanlarına dəvət olunurlar Aha. və daha çox bunun əsaslılığını e, sübut etməyə çalışırlar. E, xüsusilə qeyd edeyim ki, əlavə araşdırma tələb edildiyi halda e, inzibati xəta törədən şəxs müvafiq polis orqanına dəvət edilə bilər. Yəni burada hər hansı bir formada qanunvericilə ziddiyyət təşkil edən hal yoxdur. Yəni belə deyək, vətəndaş əgər maska taxmayıbsa və ya düzgün istifadə etməyibsə, polis e, nəfəri ona yaxınlaşır vətəndaşa öz e, belə deyək, maskanı düzgün istifadə etməməsi ilə bağlı xəbərdarlığını bildirir. Qanunvericinin tələbinə uyğun olaraq həmin şəxsi cərməleyir və ondan uzaqlaşır. Yoxsa onu şövbəyə aparır. İstisna hal var. Aha. Yəni vətəndaşın şövbəyə gətirilməsi vətəndaş, hansı hallarda? Həmin maddənin 3-cü hissəsində vətəndaş e, nəzərə tutulan norma varsa, o bölməyə müvafiq polis orqanına dəvət edilə bilər. Və eləcə də e, istisnalar nədir burada? E, hər bir halda müvafiq araşdırma tələb olunursa, e, onun bölmədə həmin şəxslə bağlı araştırmasına zərurət yarandığıda o bölməyə dəvət olunur və ə e, orada müvafiq qaydada əgər həmin şəxsin xəta törədən əməli sübuta yetirlərsə və bu barəsində protokol tərtib olunaraq həmin şəxs sərbəst buraxılır. Növbəti sual budur ki, daha çox ünvanlanan Aha. sual e, bu protokol üzrə ödəmə, cərimə 30 gün müddəti nəzərdə tutulur və sizin də sualınıza cavab olaraq əlavə edirəm ki əyə 1 gün, 2 gün, 3 gün bu 30 gün çərçivəsi həmin o 1-ci gündə onun saxlanması da, həmin o normaya daxildi. E, və bütün hallarda e, iddialar var ki, e, polis orqanına kütləv olaraq insanlar e, aparılır, dəvət olunur Aha. və bunların hər biri e, sosial şəbəkə segmentlərində yayılan məlumatların e, Daxili İşlər Nazirliyi tərəfindən müvafiq qaydada dərhal yoxlanılır. Bu, yəni araşdırma aparılır. Bəli, deyirin. mütləq araşdırma aparılır və hətta elə iddialar e, səsləndirilir ki, 100, 150 nəfər. Hansı ki, o, orqanda, həmin o Aha. polis bölməsində o qədər insanın orada aparılıb bir gün ərzində protokollaşdırılması fiziki baxımdan mümkün deyil. Yəni e, hansısa e, şəxs e, razılaşaq ki, barəsində protokol tərtib olunduqda razı qalacaq mı onu cəzalandıran adamdan? Şəxsən eləcə də dövlət nümayəndəsində. Əlbəttə qalmayacaq. E, sizə Cəmil Mərmənovun sual verim siz. Hansısa bir formada, bir xəta, inzibati xəta, avtomobil idarə edərkən, bir xəta e, törətdiyinizdə o protokollaşdırılıb razı qalırsınızmı polisdə? Yəni təbii ki, şuur altında olaraq içərinizdə bir his var ki, etməyə bilərdi, etdi də. Etməyə bilərdi, etdi, Et, amma qanun nəyə bizə də əsas verir, etməyə. Bəli. Və bu da e, vətəndaşlıq bəxmə və və borcu qanunu yerinə yetirir. Bəli, etmək. vətəndaşlar arasında həmin bu şuuraltı narazılıqlar təbii ha. ki, e, oradan qaynaqlanır. Və əgər qaydanı pozmo pozmayıbsa vətandaş hansısa da hansı əsasla bölməyə aparıla bilər. Məsələn, e, müraciət edir ki, axı polis mənim siqaret e, çəkdiyimi e, tütün məlumatım istifadə etdiyimi görür və dərhal məni cərməliyir. Axı deyir, o bilir ki, mən siqaret çəkirəm və siqaret çəkmək üçün bir hansısa formada ə, qadağa yoxdur. Amma eləcə də indiki pandemiya şəraiti istisna olmaqla, ə. həm də tütün məlumatlarından istifadə ilə bağlı məhdudlaşdırılması ilə bağlı qanun var. O qanun da deyir ki, ictimai yerlərdə siqaret çəkmək olmaz. Yəni, ə, əgər ictimai yer anlayışı özüm ümumilikdə nədir? 2 və daha artıq şəxsin hərəkət etdiyi yer ictimai yer hesab olunur. Ona görə də e, və bildirir ki, e, bu ictimai yerdə mənim e, polis aşlaramasa, mən bu hərəkəti e, edə bilərəm. Amma e, biraz e, mənəvi nöqtəy nəzərindən, eləcə də hüquq nöqtəy nəzərində, pedaqoji nöqtəy nəzərindən biz hər birimiz indiki bu həssas məqamda e, diqqətli və məsuliyyətli olmalıyıq. Üzərimizə düşən norma, vəzifə, məsuliyyət hər bir vətəndaşın sağlamlığına xidmət edən əsas amillərdir. Ümumilikdə profilaktik tədbirlərlə bağlı istədim biraz da geniş bizə məlumat verəsiz. Təbii polis e, mütomaddə olaraq profilaktik tədbirlərini həyata keçirir. Xüsusən də pandemiyanın daha intensiv hal aldığı dövrdə polis əməkdaşları belə deyək, konkret olaraq bu qaynar məqamın içində idi və profilaktik tədbirlər də intensiv olaraq davam etdirilirdi. Yumşalmalardan sonra vəziyyət yenə yerdədir. Profilaktik tədbirlərin bundan sonra da daha intensivləşməsi, bu pandemiyanın e, sürətlə yayılmasının qarşısını alması istiqamətində hansı tədbirlər həyata keçirməyi düşünürlər? Maarifləndirici tədbirlərdən də burada söhbət gedə bilər. Bu yumşalma şəraiti Daxili İşlər Nazirliyinin, Nazirlər Kabinetinin qərarı ilə üzərinə qoymuş vəzifələrin hər hansı bir formada, <coughs> yəni yumşalma prosesində işinin zəiflədilməsi, azaldılması və digər halda nəzərdə tutulan nəzarət profilaktik tədbirlərin ləngidilməsi məsələləri ilə bağlı hər hansı bir formada göstəriş yoxdur və xüsusilə yumşalma şəraitində daha ciddi, kompleks profilaktik tədbirlər, nəzarət profilaktik tədbirlər bütün respublika ərazisində davam etdirilir, xüsusilə fəaliyyətinə icazə verilən ictimai yaşayış, restoran, çay evlərində bu qaydalara əməl edilməsi ə, ictimai yerlərdə polis və ə, daxili qoşunların hərbi qulluqçuları tərəfindən nariyat qruplarına xidmət təşkil olunub, icraya Aha. yönəldilib ki, bu da indiki şəraitdə yenə də davam etdirilər. Yəni e, arxayənləşmə olmamalıdır və polis e, indiki şəraitdə heç bir halda arxayənləşmir və nə qədər ki pandemiyə təhlükəsi var və e, nə, nə qədər ki aktiv COVID xəstələri var və onların e, ictimai yerlərdə aşkarama halı e, müşahidə edilir. Ona görə də bu qaydalara ə ciddi cəhdlə əməl edilməsi nəzarətdə saxlanılır. Əhsan mənim sizə təşəkkür edirəm və ümid edirəm ki, bütün suallara ətraflı e, cavab verdiniz və izləyicilərimiz də onlara qaranlıq qalan məqamlara, hansı ki orada maraqlı məqamlar var idi, e, tək olanda açıq havada maska taxıb taxmamaq bununla bağlı olan cərmələr, eyni zamanda e, həmin o vətəndaşların şövbəyə aparılması məsələsi çox aktual məsələlər idi və buna kifayət qədər izahlı cavab verdiniz. Mən bir daha sizə təşəkkür edirəm, təşnətdarlığımı bildirirəm. Qeyd eləyim ki, hər birimiz, yəni kimliyimizdən asılı olmayaraq, karantin qaydalarının tələblərini mütləq şəkildə əməl etməliyik. Bunlardan birincisi də istər qapalı məkanda, istərsə də açıq havada tək olduq fərqi yoxdur. Ətrafımızda insanlar oldu, olmadı. Mütləq ki, ə tibbi maskalardan istifadə etməliyik. Yəni maska taxaq, hər birimizi, hamımızı qoruyaq. Bizdən hələlik bu qədər. Sizsə realı izləməyə davam edin.